ki, Həzrəti Musaya Allah əmr eləyir ki, get hikmət aləmini bir nəfərdən öyrən. Bu Xızır əleyhissalamın yanına gedir Musa əleyhissalam. Orada Xızır əleyhissalam onu ilə bir şərt kəsir ki, mənim işlərimə qarışmayacaqsan. O da həmən əhdi qəbul edir. Əhd kəsirlər ki, qarışmayacaqmış. Və sonda gəminin deşilməsində Xızır əleyhissalam gəmini deşir, bir uşaq öldürür. Ondan sonra divarı hörür. Hər birində də Həzrəti Musa müdaxilə eləyir ona, sual verir. Hər birində deyir, Həzrəti Musa üzr istəyir. İndi sual çıxır ortalığa ki, yəni bu peyğəmbər, o ləzm peyğəmbər, bu boyda dahi şəxsiyyət, yəni niyə əhdini sındırdı, niyə sözünün üstündə dayanmadı? Buna Əli əleyhissalama verirlər sualı. Əli əleyhissalam cavab verir ki, əhd o zaman yerindədir ki, iş mübah iş olsun. Xızır əleyhissalam orada ancaq 3 dənə iş görməyib ki, 1000 dənə iş görüb. Mübahat işlər ki var, burada dincəlir, burada nə bilim su içir, orada yemək yeyir və yaxud yemir. Hər nədirsə normal halda. Həzrəti Musa onun işinə qarışmırdı. Amma gəlir gəmini deşəndə, artıq gəmini deşmək mübahat iş deyil, bizə yaxşı bir kişinin gəmisi olur. Artıq bu ictimai bir haram bir iş görür. Cəmaatı çörəkvoy eləyir. Və burada Peyğəmbərin, yəni Musa Peyğəmbərin Xızırla bağladığı əhd-i peyman artıq pozulur, işləmir. Çünki Peyğəmbərlərdə, məsumlarda belə bir xüsusiyyət var. Bir adam bir işi səhv görürsə onun yanında, mütləq nə etməlidir ona? Öz iradını bildirməlidir. İqrar məsum məsələsidir də bu.